Ancaq salamlar dostlar. Biz bu gün sizlərlə bərabər bu gördüyünüz qulaqçığı qurun suyla insana soxacaq dostlar və görək bu qalı işləyə bilirmi? Hə dostlar, bunun içinə soxacaq. İndi isə bir dənə mahnı qoşun və qulaqçığı suyun içinə soxmağa başlayaq. Görək işləyəcəkmi dostlar. Videoya like atmağı və kanalımıza abone deyilsəniz, abone olmağı unutmayın dostlar. Çoxlu like atın dostlar, yorumda yazmağı unutmayın. Dostlar, indi mahnını qoşduq dostlar. Baxın, görün gəlin. Burdan səs, burdan. Səsim burdan gəlir dostlar sizə. Bumbasından gəlir. Buna görə də bu hissəsini suya soxmamağa çalışacağım dostlar. Dostlar, like atın dostlar. Bu işləyən bir qulaqçıqdır. Baxın. Baxın. Buradan ışıqları belə yanır. İndi isə bunu soxaq suyun içinə. Baxın. Like atın dostlar. Like atın. Like atın. Like atın. Suyun içində dostlar alma hər ilişkiyi. Dostlar, səsim indi bu qulaqçıqdan gəlir. Yəni, qulaqçıq suyun içində hər iş. Yəni, soxdum. Dostlar, indi səs yerini də soxdum. Bu qulaqçıqda baxdım. Səs yeri gəlir. Yəqin ki, təhsil gələr dostlar. Videoya like atmağı və kanalımıza abone deyilsəniz, abone olmağı unutmayın dostlar. İndi bu kadar buradan və görək kanalımıza başlayalım. Dostlar, çatdım gördüyünüz gibi. Hə dostlar, qulaqçığı sudan çatdı. Belə bir vəziyyətdədir. Baxın. Amma hələ də işləyib. Hə dostlar, videomuz bu qədər idi. Bir də soxum çıxalım. Hə dostlar, videomuz bu qədər idi. Videoya like atmağı və yorum abone olmağı kanalımıza unutmayın dostlar. Sağ olun dostlar. Call me crime. Underground. Yo, 2 на 2 records. Боюсь под Оренбургом, фонтанчик с черным дельфином. И в жизни видеть лишь раз его доводилось. Всем тем, кто проходили его мимо. Фонтанчик с черным дельфином. Представьте, браты, что есть стены.